Salam, Kanal 13-ün efirində mən Lamiyə Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Artıq işğaldan azad edilmiş torpaqlarımıza yeni yollar çəkilməyə başlayır. Bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi məlumat yayıb. Məlumatda deyilir ki, ötən gün Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva işğaldan azad edilmiş Füzuli və Cəbrayıl rayonlarında, o cümlədən Füzuli və Cəbrayıl şəhərlərində olublar. Səfər zamanı yeni avtomobil yolunun təməl qoyma mərasimi keçirilib. Qarabağ münaqişəsi tərəfləri arasında artıq 200-ə yaxın ölən şəxsin cəsədləri mübadilə edilib. Bu barədə Beynəlxalq Qırmızı Xaç Komitəsinin prezidenti Peter Maurerl RİA Novosti açıqlamasında bildirib. Maurerlin sözlərinə görə Beynəlxalq Qızıl Xaç Komitəsinin Dağlıq Qarabağdakı prioritetləri köçkün əhaliyə kömək etmək, ölənlərin cəsədlərini qaytarmaq, həmçinin mümkün danışıqlara və mübadiləyə hazırlaşmaq üçün məhkumları ziyarət etməkdir. Ölənlərin cəsədlərinin çıxarılması ilə əlaqədar olaraq Rusiya sülh məramlarının və Beynəlxalq Qızıl Xaç Komitəsinin iştirakı ilə tərəflərin cəsədləri çıxarmağa və onları mübadilə etməyə başlanıldığını bildirməkdən məmnunam. Son məlumatlara görə tərəflər arasında 200 cəsəd mübadiləsi aparılıb, deyə Beynəlxalq Qızıl Xaç Komitəsinin prezidenti bildirib. Azərbaycan ordusunun işğaldan azad etdiyi torpaqlardan geri çəkilən ermənilər öz mənfur hərəkətlərindən geri qalmır və çıxdıqları yerlərdə yaşayış evlərinin girişlərində tələlər qururlar. Bununla bağlı əsgərlərimiz tərəfindən çəkilən video görüntülər sosial şəbəkələrdə yayılıb. Belə ki, tərk etdikləri bir qapalı məkana qumbara qoyan, onun alışdırıcısını isə iplə qapıya bağlayan ermənilərin məqsədi qapını açarkən qumbaranın partlaması və bununla da əsgərlərimizə xəsarət yetirmək olub. Lakin hərbiçilərimizin ehtiyatlı davranışı ilə onların xain planları ifşa edilib. Mövzu ilə əlaqədar Anamanın operativ qərargahının rəisi İlqar İsmayılov açıqlamasında deyib ki, artıq düşmənin belə sürprizlərinə hazırdılar. Stat, belə deyə bilərəm ki, təlimlərimizdə xarici təşkilatlar eləcə də yerli mütəxəssislərimizlə evlərin təmizlənməsi ilə bağlı təlim kursları keçmişik. Belə ehtimallar qarşısında evlərə necə yaxınlaşmaq, necə ilkin addım atmaq lazım olduğunu bilirik. Eyni zamanda əldə qayırma partlayıcı qorxulara qarşı təlimlərdə iştirak edən mütəxəssislər də var ki, onlar bu kimi hallara tam hazırdır. Statın sonu. Çəkinəm. Şərəfsizlər bizim qardaşlarımız. Bu da şərəfsizdən bizim. Qapını açanda partlamaq üçün sürpriz qoyublarmış. Ki qapını açan kimi şunu dartılsın, qranat açılıb partlatmalı idi burada yardım bizim qardaşlarımız. Zərərsizləşdirdik. Oldu əla. Bugün Azərbaycanda Milli Dirçəliş Günü qeyd olunur. 1988-ci il noyabrın 17-sində Azadlıq meydanına toplaşan 100 minlərlə insan keçmiş sovetlərin Azərbaycana yönəlik ikili standartlara söykənən siyasətinə etiraz edib. Ermənistanın Azərbaycana qarşı ərazi iddiası irəli sürməsi, Dağlıq Qarabağda yaşayan ermənilərin açıq separatçılıq hərəkəti bu proseslərin Ermənistan və Dağlıq Qarabağda yaşayan 100 minlərlə azərbaycanlının öz yurt yuvasından qovulması ilə nəticələnməsi meydan hərəkatının əsasını qoyub. Moskvanın və o zamanki yerli hakimiyyət orqanlarının siyasəti nəticəsində meydana çıxan bu problemlərin qarşısını almaq təşəbbüsünü üzərinə götürən xalq 1988-ci il noyabrın 17-sində Bakının mərkəzi meydanına toplaşaraq fasiləsiz kütləvi etiraz aksiyasına başlayıb. 17 gün aramsız davam edən milyonlarla insanın qatıldığı bu aksiya həm də keçmiş SSR-də ən iri miqyaslı etiraz aksiyası idi. SSR-nin süqutu prosesini araşdıran yerli və xarici tədqiqatçıların böyük əksəriyyəti bu prosesdə Azərbaycanda başlayan prosesin mühüm rol oynadığını qeyd edirlər. Dekabrın 4-dən 5-nə keçən gecə ümumxalq mitingi Sovet qoşunları tərəfindən dağıdılsa da, bu Azərbaycanın müstəqilliyinin bərpasında mühüm mərhələ kimi tarixə həkk olundu. Milli Dirçəliş Günü Azərbaycanda dövlət səviyyəsində qeyd olunsa da, 2006-cı il dekabrında qanunvericiliyə edilmiş müvafiq dəyişikliyə əsasən iş günü sayılır.
Orduya dəstək yürüyüşündə ictimai əsaşı pozmaqda ittiham edilərək həbs olunan 22 nəfər ev dustaqlığına buraxılıb. Onlar barəsində seçilmiş həbs qəti imkan tədbiri prokurorluğun vəsaidəti əsasında məhkəmə tərəfindən ev dustaqlığı ilə əvəz edilib. Azadlığa buraxılanlar arasında Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvləri Fuad Qəhrəmanlı, Asif Yusifli, Məmməd İbrahim, Bəxtiyar İmanov, Ayaz Məhərrəmli də var. Ev dustaqlığına buraxılan AXÇP üzvlərinin ümumi sayı 12-dir. Xatırladaq ki, onlar iyulun 14-dən 15-nə keçən gecə Bakı şəhərində Azərbaycan ordusuna dəstək yürüyüşündə ictimai qaydanı pozmaqda ittiham olunurdu. Tutulanlar haqqında cinayət məcəlləsinin müxtəlif maddələri ilə barəsində cinayət işi açılmış və məhkəməyə göndərilmişdi. Vətən müharibəsindən sonra məğlub olan Ermənistan acısını hərbiçilərindən çıxmağa başlayıb. Belə ki, Ermənistan artıq hərbiçilərinin həbsinə başlayıb. Bu barədə məlumatı Müdafiə Nazirliyinin rəsmisi Vitali Voskanyan verib. Voskanyanın sözlərinə görə Cəbrayıl istiqamətinə gedən döyüşlərdə zabitlərin bir sıra əməllərində cinayət tərkibi olduğu üzə çıxıb. İtkin düşən hərbi qulluqçuların və şəxsi heyətdə itkilərin sayının çox olması ilə bağlı da cinayət işi açıldığını vurğulayan Voskanyan bütün materialların Ermənistan İstintaq Komitəsinə göndərildiyini bəyan edib. Baş nazir Nikol Paşinyanı tənqid etdiyinə görə Ermənistanda jurnalisti bıçaqladılar. Erməni kütləvi informasiya vasitələri xəbər verir ki, Adekvat müxalif partiyasının üzvü Blognuz xəbər saytının rəhbəri Konstantin Ternakalyana küçədə 2 nəfər hücum edib. Mübahisə zamanı Paşinyanı müdafiə edən şəxslərdən biri Ternakalyanı üz və ayaq nahiyəsindən yaralayıb. Jurnalist bildirir ki, ona edilən hücuma görə Nikol Paşinyan məsuliyyət daşıyır. Rusiyalı müxalifətçi Aleksey Navalny Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskovu məhkəməyə verib. Bu barədə Kommersant nəşri məlumat yayıb. İşin kartı Moskvanın ümumi yurisdiksiyası məhkəməsinin rəsmi portalında dərc edilib. İddia noyabrın 16-sında qeydə alınıb. İddia ərizəsi üçün dövlət rüsumu noyabrın 13-də ödənilib. İşin kateqoriyasında 198 şərəfin, ləyaqətin, vətəndaşlara və hüquqi şəxsləri işgüzar nüfuzun qorunması göstərilib. Oktyabrın əvvəlində Peskov bildirmişdi ki, ABŞ Mərkəzi Kəşfiyyət İdarəsinin əməkdaşları Navalny ilə əməkdaşlıq edirlər. Ona müəyyən təlimatlar verirlər. O, blogerin zəhərlənməsində Rusiya rəhbərliyinin əli olduğu barədə fikirlərini belə şərh etmişdi. Bundan sonra Navalny prezidentin mətbuat katibini məhkəməyə vermək niyyətində olduğunu bildirmişdi və məhkəməyə müraciət etmişdi. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.